Alo, Epi. Alo. Nece sen Epi? Şuralar kardeşim, sen ne desen? Ala. Görüntünü de açsa idin, ben hemen seni verirdim. Aa, muhteşem ve muhteşem. Ecdasan. Bəli, Epi Kürüşa Show'da! Bir de respektler, bir de üreyler gelsin. Bəli, Epi Kürüşa Show'da da artık. Ha, bugün Krişaş oldu, özümü Krisa kimi aparmaya planlaştırıyorum. Gelen kimi? Gelen kimi başladın ha? Gelen kimi? Ecdasa. Nece sen Epi? Nece Roman, gedire? ne seni görürüm, ne bu yazılanları, bu normaldi yani. Eğer notebook'un varsa yanında açabilirsen hem chat'i görmeye hem de bizi görmeye. O söhbete çatmıram hocam, bırak. Laptopum yok. Okey. Başka bir telefonla da onu edebilirsen. Başka telefon elimde de hazırda. Şöyle diyorum o zaman. Twitch.tv Aha. Xat. Twitch.tv. Xat Aha. dediğim böyle yanaşıldı. Aha. Yes, yanaki xat. Okey. Yanaki, yani tire yok da, o birisi yanakiden. Triye. Yok, Okey. tire yok, o birisinden. Bildim kardeşim, bana bundan. Neyse de okey, de. Krişa Show. Krisha. Bula bula be, Krisha. bula bula Krisha Okey, bırak. Star Watching. Sıho. Yes, birazdan özümü göreceksen, çatı da okuyabileceksen. Bomba kimi. Satıram sana. Davay. Ekrasan. Necəsən Epi, keyfin alın. Bu son Şükür Allah'a kardeşim, story yaman post gündeyim. eləmisən diye soruşuram. Son story'ində post eləmisən ki, bəs belə bir xoşa gəlməz hadisə yaşadım, siz ehtiyatlı olun, her şey qaydasındadır. İndi necəsən? Hayır. Berbat. Yani olur hadiseler. İnsanın hayatta başına her şey gelir. Bir moment karanlıkta görmedim koyulan demirleri. Ezdik geçtik. Devletin memurları da sağ olsunlar onu bizden alırlar. Yavaş yavaş. Her şey qaydasında da yani ciddi bir Neyse zor şükür. Yani zorsa zor. neyse şükür. Epi, harda büyümüşsen? Nermov'da büyümüşem, narazı değilim. Çok kuru toy yerdi yani. Hemen ortamın karakteri ve sənəti ve təsiri ne kadardı? İster istemez formalaşmamda böyle nüanslar var orada yani büyümeye sebep olarak. Yani bölgeler olarak Bakı'nı götürsen Nermanov'da Azerbaycan rapinin şef elədiği yani periyotlar var idi. Hansı ki Snaps'ın studiyası o tarafta idi. Yani ne bileyim Nermanov'un özünde 2-3 hatta 4 tane rap studiyası var idi. Bizim məktəbin de yanında var idi. Öyle oldu ki verse'ü yazdım, elə məktəbden çıxdım girdim Zaks'a. Yani belə rahat təsadüflər var idi da belə deyim sənə. İyi onlara nəzərən de elə oldu ki geldi buralara çıxdıq. Allah bizi bura gətirən bütün əməkdaşların qardaşlığını şad eləsin. Geçen, geçen. Sen ne Ben yiyorsan Orhan? yaxşıyam, ben evden çıkmıyorum adeten. Cama pula çıxır. Neyin ki evden çıkmam? Bunlar yola be, tula bura be, tula bura be. Aynen. Çok deli de korkulu şey yaratmıram da situasyon. Maksimum gozat, içki başlıyorum. Zorsa. Balyoz. Gənclərə pis örnek olmuram da maksimum alıp içebilirler de. Onun qınaq obyekti olmuram. Ümumiyyətlə belə şeylər niyə bu qədər maraqlandırır səni? Çünkü Azərbaycanda yaşayırıq da kardeşim. Her xırda nüansa xuyovu münasibət bildirə bilirlər. Okey. Bəli, Natonla işləyirsən. Son klipimizi bayaqları izlədik. Ve Krişa'ya da Çerez Naton'un verilişinde biz seni gördük ve orada ilk defa danıştık. Orada bir de Naton'a burada respekt ki Naton maklıyorum da kardeşim. Bəli. Konkret diyen ki seni tanıdığımız için. Belə deyək də Orhan, bir məqam oldu. Azərbaycan rapində demək olar bütün rapperlərin yaşadığı bir durgunluq dövrü olur da. Yəni ay alınmayacaq, ay məncə o deyil. Kütlə başa düşər mi? Zat giz suallar silsiləsi var yani hansı ki sənin de mənim de bildiğim. İyi başlıyorum öyle bir periyotta Naton kardeşimiz dedi ki gel zapislerim benlikti dedim senin kadını alarım.
Yəni sənin həqiqətən qadan alaram. Hoşum getdi sağ olsun. Naton bütün səs yazmalarımızı götürdü. İndi xırda bir neçə düzəliş qalıb. Onlar da düzələn kimi karantin çıxandan sonra albumu kütləyə təqdim edirik. 8 trekdən ibarət çox qəşəng albom. Əjdaha, əjdaha. Bəli, Etibar Salmanlı sənə burdan hype göndərir. Və sənə deyim ki, Etibar Salmanlı və Adnan Acızadə, bilmirəm, tanışdığın var yoxsa yox. Yəni bizim chatdakı çox dəli epifanlarıdır həqiqətən, yəni ki, sənə buranı chatdan oğlanlar da, yəni həqiqət. Yəni də. Bu nə vallah da? Referlər. Bütün sözlərə zarafat. Təsadüfü deyə biləcəyim bütün sözlərə zarafat eləmək kapasitesinə sahibəm. Əjdasa. Getdi bu günlər çox əylənəcək. Yəni ki, bayaqdan da onu deyirəm izləyicilərimizə. Dəyişə də əylənəcək bu gün. Çox möhtəşəm söhbətlər eləyəcəyik. Hətta canlı yayından sonra icazəsi olmasa da akvaparkın qapısını qırıb girə bilərik də. Gəl əylənək. Bunu yazdım hepi, zarafat eləmirəm. Bu çox dəli ideyadır bro. Mən sənlə bunu eləməliyəm. Gecə, gecə bağlanan vaxtı. Bir dənə vlog çəkərik YouTube üçün. Akvaparka giriş videosu. Amma yəni icazəsiz də başa düşdün. Akvaparkın bütün heyətinə buradan salam. Əri, buradan salam. Gecə biz orada eləneceğiz. Gezə biz dedin Ramil Labran trekləri yazmaq düşdü kömrə aldım. Amma o qədər də emosional insan deyilsən. Mən meyvəliyəm hal-hazırda, brad. Amma hansı meyvəli olduğumu özüm fikirlər. Son bir də Əkbər Novruzov trekində deyirsən ki, Əkbərin salam belə verməyə cəsarət etmədiyi qızlarla epi atdı. Hamısı ilə, inanırsan yəni, hamısı ilə. Mən inanıram sənə, niyə də inanmayım? Kövrək bir səs mənim üzümə qışqırdı ki, belə olmamalı idi. Prosto hal-hazırda evliyəm, gördüyün ki, mənimdə üzüyü var. Yəni, keçib o dövrlər, cavanlıq idi. Hamının səhvi olur. Səhv nədir? Səhv... Səhv damğasını da vurdun üstünə, əjdasan. Belə də qəbul edirik. 99-cu ildə zühur etmişəm. 50 yaşlarında ölməyi planlaşdıram. Bir intervyusunda deyibdi, plan elə də qüvvəsindədir, epi. Qüvvəsindədir, 50 yaşdan o tərəfə elə də ümidli görsən bir məndir. Niyə də olsun da, yəni 50 yaşdan sonra canlandırır bir dənə, heç o deyil də, yəni başa düşdüm. Zor. Leon filmindəki Matildanı hələ də sevirəm. Bu platonik aşk davam eləyirmi? Yoxsa bitdi? Leon kinosundakı Matilda obrazı həqiqətən hələ də ləzzət eləyir. Baxanda hər dəfə o kinoyu kövrəlirəm. Bir Matilda ilə Leon'un ikisini də Leon the Professional kinosunda yəni ideal obrazlar kimi görürəm də belə deyək sənə. Və məncə 2015-dən 2020-yə qədər çəkilmiş çox kinonun ağzına naşatır tökə biləcək kinolardan biridir. Luc Besson fanatısan yəni. Deyirsən ki, o yeni dalğa peçat söhbətdir. 100%. Hətta Eşə. Ondan əlavə Jean Reno və Natalie Portman fanatı da ola bilər. Qəşəng. Sınaq testinə girdim 11-ci sinifdə oxuyanda və 36 bal yığdım. Epiyə bir dənə respekt, chatda bir dənə epiyə respekt, yekə respekt özlə. Məktəb oxumamışam, xuliqan olmuşam. Kitab üzü açmırdım. Deyirsən Murad Arifə. O da deyir ki, ancaq bizim mesajımız o deyil ki, insanlar oxumasın. Onlar təhsil almalıdırlar. Gənclərin oxumasına müdaxilə göstərmək bizim üçün düzgün bir faaliyyət. Bəli, sən də davam edirsən ki, hə, gedin, oxuyun. Nəyə görə, niyə belə danışırsan ki sən? Yəni ki, oxumayan adam oxumağı niyə məsləhət görür? Yəni, əlində siqaret tutub, abala, siqaret çəkməyin deyən day-day. Vallası, mən şəxsən oxudum sənin intervyularını və gördüm ki, sən həqiqətən, o haqda sonra danışacağım, sənin məktəbin haqqında, çünki mən təhsilə çox qarşıyam, bunu bilirlər Krişa Show izləyənlər və mən ləzzət elədi. Mən... Mən çox ləzzət elədi o. Belə sənin özün də mənə ləzzət edirsən, qardaş. Çox sağ ol, bro. Həmişə arzum olub ki, aktyor olum. O arzun yenə qalır. Mət olmadı, bəli. Yəni,
Çünkü Azerbaycan'daki təhsil sistemi elə də ideal deyil, bilirsən də yəqin ki. Yəni İncəsənət Universitetinə girmək istəyən tələbə arzusunda olan bütün hər kəsdən qabiliyyət imtahanı üçün müəyyən qədər pul istəyirlər. Bunu yəni bütün İncəsənət Universitetində oxumaq istəyən gənclər bildirir. Ona görə də mən yəni haqsız yerə istedadım ola-ola kiməsə qabiliyyət imtahanında pul vermək əvəzinə yəni qalsın da öpürəm deməyi seçdim yəni. Lazım deyildi, okey idi yəni. Qəşəng, qəşəng. Yaxşı ki də yerə oxumamısan. Sən madəm ki məqsədin kinoya çəkilməkdir. Mən bir neçə dənə rejissor dostum var. Sən profili atacam onlara. Yaxşı bir xəbər çıxsa, görün baxım eləyərik də ana qaqa. Git git. Ay bülü, nə irzə alasın? Git git. Qaqa var ya. Uşaq vaxtı türk şeirinə böyük maraq göstərdim. Nazım Hikmət şeirləri evet. Oxuyurdum. Evet. Yəqin ki bu romantik lirika burdan gəlir, hə? Biraz hissiyat var da istər istəməz. Çünki məni tamamlayan bəzi nüanslar var. Çünki deyirsən ki məni mən edən sevgi. Sevgi replərim olub. Belə bir dənə sözüm var. Bəli, mən yəni o vaxtda sevgidən yazdığım treklərin el arasında partladı nüansı ilə bir müddət gündəmdə qalmağıma səbəb oldu. İndi şükür Allah'a tək sevgidən yox, ümumi hansı mövzu haqqında belə oxusam insanlar mənə dərk edib başa düşməyə qadir olur. Qəşəng, qəşəng. Mənim açığı pula qarşı kinim var. İş pulda bəli. Deyil, iş insanlıqdadır. Bəli. Hələ də durur bu fikir, yəni aktualdır. Bilirsən necə deyə Orxan, elə nüanslar var ki, pul çox vacibdir. Elə nüanslar da var ki, pul həqiqətən çox nisriyoz bir şeyə çevrilir də belə başlasan sənə. Xüsusən nisriyoz sözünü elə niyə dedim mən? Nisriyoz qaldı elə bir aksentim var imiş kimi. Başım, yəni pul elə də vacib deyil, amma elə də vacibdir. Bildin necə? Yəni belə ortada bir şeydə, yəni bu cavab olmayan suallar kimi bir şeydir yəni. Azərbaycan az rapdə 3-4 sözünü deyən rapper varsa biri də mənəm. Kimdə o rapperlər? Özüdür ki var, gözü də kitay. Kimdə o rapperlər? Mənə görə özünü mənə görə də, yəni Azərbaycan rapinin dinləyicinin nəzərini qoyuram qırağa. Öz şəxsi nəzərində mənə görə öz sözünü demək şeyincilərdən biri OGB-dir, Orxan Qarabasmadır, bəli. Nə bilim, mənə görə öz sözümü demiş MC-lərdən biri Sable Swag-dir. Və çoxdur yəni belə saya biləcəyimiz adam. Şəhriyardır, Okadır və s. və ilaxı. Şəhriyar kimdir? Sizin Şəhriyar da, şey deyirəm, X hərfini. Ekspert deyə bilmirsən? Deyirəm qardaşım, sən niyə incirsən ki hər şeydən? Sənin bütün müsahibələri oxudum epi. Və həqiqətən də videolara da baxdım, 2 gündür bununla məşğulam. Heç kəsə, heç kəsə respekt vermirsən, çox qəribədir. Ancaq keçən dəfə Notonun qonaq olduğu verilişdə Bulistana respekt. Mən birinci dəfə orada eşitdim səndən. Mənim, yəni mənim qardaşım, ideologiyam biraz fərqlidir, yanaşmalarım da biraz fərqlidir. Məncə respekt sözü hər layihəni, hər fəaliyyətini, hər kişinin altına yazılacaq bir məruzə deyil də, yəni ideal olaraq gördüyün və həqiqətən sənə hörmət duyulası bir şeymiş kimi gələn şeyin altına respekt yazarsan da, çünki o sənin nəyəsə böyük hörmətin olduğunu bildirən bir məqamdır. Respekt və nida işarəsi atırsansa, demək həqiqətən həmin o şeyə. Super, onda səndən belə bir şeydir. Bu video qayıtlara keçən sənin epinin ilk respekti idi, ancaq ki son olmayacaq. Mən istəyirəm ki bütün drakonlara hal-hazırda az repin ya da sənin fərqi yoxdur. Səni təsirləndirən hər hansı bir insanın respektini ataq. Özün də kitab tozu udmuş adamsan Efi. Bilirsən ki, böyüyünü bilən böyüyündən də böyüydü. Bu var, hər yerdə var. Ona görə elə birinci ekspertə respekt atırıq burdan. Ekspertə, Okaya, bizdən böyüklərin hamısına hörmət duyuram mən əslində. Yəni heç vaxt hörmətsizliyi və yaxud saymamazlıq eləmərəm. Çünki mənim əziyyətim olduğu kimi onların da həddən artıq əziyyəti böyükdür. Yəni onlar yəni bir müddət geyindiyi rap geyiminə görə yəni söhbəti düşən adamlardır. Yəni bir dönəm Azərbaycan rapində və kütlədə cəmiyyətdə qəbul olunmayan rap stilini geyindiyi üçün söhbəti düşən adamlardır. Halbuki mən hal-hazırda o geyimi rahat geyinirəm. Bir dönəm Azərbaycanda bunun davasını qırğınına eləyən qaqaşlar var idi. Hansı ki hal-hazırda onlar da eyni şeyə gəlirlər bizdən. Amma yəni
nisbətlən götürəndə Şəhriyarın, yəni Ekspertin, Okaberin və yaxud bizdən böyük Orxan Qarabasov olsun, köhnə reperlərin çəkdiyi minimal deməyək də, yəni müəyyən qədər çəkdiyi əziyyətlərin bir çoxunu mən çəkməm. Mən rahat dönəmdə olmuşam, başa düşdünüz necə? Əcdasan, buradan onda hamısına respekt atırıq onları. Mən Azərbaycan reperlərindən çox solid münasibətdəyəm. Necə xətrimi çox istəyirəm, mən də eyni cür çox istəyirəm. Çalışıram ki, heç kimdən düşmançılıq saxlamayayım. Çünki hamısı müəyyən bir vaxta qədərdir. Sonra hardasa konsertdə, partidə, ad günündə rastlaşanda bir-birimizə öpüb görüşə bilək də bir-birimizdən. Çox bomba bir dənə söz dedin. Kimsə ilə aram pis olmasın, çünki görəcək işlərim var, bəli, ona gələcəm. O haqda bir sualım var sənə. Okey. Mən Röyanın soyunmağını görüb pis olmuşdum, belə bir şey yazmısan. Bəli, yəni çünki Röyan həqiqətən istəyərək, sevərək dinləyirdik, sonra gördük ki, yəni gördük ki, deyəndə ki, ola bilərdi onun kariyerasına və həyat tərzinə uyğundu, amma bizim cəmiyyətə uyğun olmadığı üçün qınamış ola bilərəm. Nərmanova Amerikaya dəyişmədim. Kimisə Nərmanov qədər sevsəm, evlənəcəm. Bəli. Və hal-hazırda evlisən. Nələr deyorsunuz? Bəli. Yəni, işin vəziyyəti o yerə gəldi çıxdı ki, dir eşqdir məhrabı uca göylərin, eşqsiz de ey dünya nədir bəyər? Super. Epi, sən nəyi düz edirsən ki, ətrafında bu qədər qız var? O birisi MC-lərdən nəyi daha dəqiq edirsən ki, bax, belə qızlar səni sevir? Gəl o cümlənin yekununu qız var iyi deyiləyək. Çünki qız var sözü hal-hazırdakı vəziyyət üçün çox risklidir, qardaşım. Yəni... qardaşım zan. Əcdasa. Yakma beni. Əcdasa. Sevgi belə bir şeydi arkadaşlar. Sevgi va belə bir şeydi dostlar. Həqiqətən. Və Epi bu qədər necə deyim? Səmimi olduğun üçün bu mövzuda alqışlayıram səni. Çox sağ ol. Təşəkkür edirəm qardaşım. O sənin qəlbinin təmizliyidir. Və mən özüm bir tərəfim bu zonadan olduğu üçün Zalina bu zonadan bir sətir istəyirəm deyim sizə. Buyur. Bir sevgi sözünü bir dəfə gətirdim dilə. Başımı bəlaya salmışam ay belə. Gör nə deyir şair. Fikir ver Orxan. Yəni belə qısmasın və halımdan narazı deyiləm və bir dönəm həqiqətən qadınlarla ünsiyyətim yaxşı olmasına baxmayaraq hal-hazırda çalışıram özümü vicdanlı bir Azərbaycan vətəndaşı kimi aparım. Başa düşdün necə? Vicdanlı bir Azərbaycan vətəndaşı, maraqlı yanaşmadır. Epi, İt dalaşdırmısan, nəyə görə? Kimdən qardaşım? Hələ bir rapim var da ki, mən itlər dalaşdırıram. Çünki o rapə birazdan birlikdə qulaq asacağım. Hə, belə ümumi davanı soruşursan? Yes. Uşaqlıqdan bəri, yəni qırğınlarımız, davalarımız olur. Çünki yenə deyirəm. Yəni iti nəzərdə tutursan, yoxsa məni nəzərdə tutursan? Yox, itləri. Nəysə də, gəl onda burdan bir də heyvan haqlarına respekt ataq, keçək bu söhbəti. Konkret. Linç yiyə bilərik. Konkret, heyvan haqları burada Epi ilə bir yerdə respekt atırıq. İtlərin döyüşdürülməyinə qarşı. Sən üçün maraqlı mimikaların var. Sən həqiqətən də məncə gözəl... Sənə qarşı ki, mənim bir dənə kokon var qardaşım, bax koko. Aa, nə zor. Bu mənim ürəyimdir. Adı kakaindir, qısa da koko deyirik. Pasportda kakaindir. Bu bizim ürəyimizdir, bir yaşlı oluruz deyirik. Hayda, hayda. Kokoya bir dənə ürəklər gəlsin çata. Çata bir dənə kokoya ürəklər gəlsin, ləzzət elədi mənə bu səhnə. Mənim kokomdur. Koko. Orhan, sigari çəkməyim səni və kütləni rahat eləmək. Yo, bizdə bir sən necədir? Hər şeyi eləyə bilərik, sadəcə bəzi insanlar özləri etməməyi tərcih edir. Mən məsələn, söyüş söyməməyi tərcih edirəm. Sən istəsən söyə bilərsən, yəni ki, heç bir qəti qadağa yoxdur. Yo, əstəğfurullah, brad. Yəni, mən söyüş tərəfdarı deyiləm, amma soxum belə yaşayacaq.
Bəli, respektlərimiz davam edəcək. Bu günləri EP-i bəli, heç bir zaman etmədiyi bir şeyi Krişa Show'da edəcək. Çünki o çox böyük, həm şəxsiyyət, həm də sənətçidir. Axırı çox maraqlı. Ən sevdiyin rəqəm? Ən sevdiyim rəqəm mənim 7. 7. Və 15-dir, amma 15-ə daha çox simpatiyam var. Okay. Okay. Expertin konsertində bir dənə şəklin var. İstəsən, istəsən ilk konsertə gedənlərdən biri mənim. Əcdasan, istəsən əgər bu səni narahat eləmirsə, biz bunu efirdə göstərə bilərik insanlara, birlikdə baxa bilərik. Heç problem dostum, yəni əcdasan. Əcdahasan. Bəli, gördüyünüz bu əfsanə, bəli. Epi, bəli, hal-hazırda son dönəmlərin konkret olay MC-si, həm yaşına görə, həm background-una görə, bəli, Expertin konsertində, Expertin solo konserti çox möhtəşəm. Mən bu kadrı görəndə, bu şəkli görəndə çox ləzzət elədi mənə. Mənə dəhşət ləzzət elədi. Yəni, brat, olana danmaq yəni, yersizdir. Şəhriyar da həqiqətən istedadlı insandır. Yəni, varlığı ilə yəni, Azərbaycan rapində əhəmiyyətli yer tutan adamlardan biridir. Danmaq yəni, vicdan. Həqiqətən. Bəli. Kalan sənədli filmə baxıram və kitablar oxuyuram. Bəli. İstəyirəm ki, bizə 5 dənə sənədli film deyəsən, 2 dənə də kitab. Adı çəkəsən, daha doğrusu. Charlotte de Bronte'nin Jane Eyre əsərini oxumağı məsləhət görürəm gənclərə. Çox həqiqətən qəşəng kitablardan biridir mənim üçün də. Yəni öz ideyalım. Charlotte da kim? Charlotte de Bronte'nin Jane Eyre əsəri. Oxumuşam, çox əla kitabdır. Bəli, və Xalid Hüseyninin Çərpələng Uçuran əsərini hər canlı yayında yəni bildirirəm. Yəni təsir o qədər güclü oldu ki, mən vaxtım olduğu müddətdə yenidən asıb oxuyuram və təsirlənirəm. Həqiqətən xırda nüanslar var ki, adama həqiqətən təsir edib. Gözəl kitabdır, yəni bəyənirəm. 5 dənə də sənədli film. 5 dənə sənədli film deyəndə ki, bu dəqiqə ağlıma tak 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 risk sənədli. Yes, yes. Ümumiyyətlə deyək ki, nə gəlsə o. Məsələn, Jeffrey Epstein deyə bir zəngin varlıqlı, pullu insan var. O insanın yaşı tamam olmamış qızları evinə çağırıb onları gizli kamera ilə görüntüyə almağı haqqında bir sənədli film var. Bunu təklif eləməyimdə məqsəd odur ki, yəni dünya sosialında, internet şəbəkələrində həqiqətən hörmət duyulub minlərlə like-lar alan insanların həqiqətən içlərində necə bir cındır olduqlarını bildirən bir sənədli filmdir. İzləməyi buradan məsləhət görürəm bütün insanlara. Okay, okay. Netflix-də var. Bir Netflix dokumentalisidir. Okay, zor. Bəli, Netflix-in öz dokumentarlarından biridir. Zor. Davam eləyim yoxsa yenə ağlıma gəldikcə demək istəyirsən, yoxsa söhbət getdikcə? Davam etdikcə yadıma düşsə deyərəm. Okay. Bu dəqiqə. Okay. O kafada deyiləm qardaşım, amma yadıma düşsə deyərəm, okeydir. Universitet bu ölkədə vacını deyil, deyir ki, əsas başın işləsin, düzgün ideologiyan olsun, adam ol, bəs eləyir. Əsas mənim fikrimcə insanın... Düzgün ideologiya nə deməkdir? Əsas burada nə demək istəmişsən məsələn? Əsas mən demək istəmişəm ki, qardaşım, mən bir universitet oxumayan bir gənc olaraq, şəxsən öz ailəmi və öz ailəmdən əlavə... Hal-hazırki ailəmi, iki ailəni idarə eləyə biləcək. Düzdür, yəni belə də qurutoy bir maşınım olmasa da və yaxud obyektim olmasa da məsələyə... Epi, Epi, sən özün qurutoysan. Sən özün qurutoy olduqdan sonra geyindiyin paltar da qurutoydu, mindiyin maşın da qurutoydu. Təşəkkür edirəm, qardaşım. Yəni, mənim sözümün məğzi odur ki, yəni, hər şeyin ideal olmasa belə, insanlığın varsa və ailə və yaxınları var, ətrafındakı insanlara xoş təəssürat bağışlaya bilirsənsə və səndən heç kim incik qalmırsa, demək normal bir insan olmasan da standart bir insan olaraq həyati fəaliyyətlərini yerinə yetirmiş olur. Qəşəng. Rüblüyüm pis gündə idi. Müəllimlər narazı. Məktəb yaxşı keçməyib. Kitabların üzünü açmamışam. Bunları eşidəndə Epi, həqiqətən bunları eşidəndə dedim ki, bla, Epi əjdahadır. Epi dəhşətdir. Buyur. Sinif rəhbərin sənin narkoman olduğun üçün belə deyə də şər atır və bunu
bütün məktəbə bildirəndən sonra bütün məktəbdə hamı sənə belə şok bir vəziyyətində sənə baxır və hamı səndən gözləyir ki, bir narkomanın elədiyi hərəkət eləyəsən, nəzarət altında deyirlər səni. Və yekun nəticədə böyük yoxlanışlardan və məni gəlib məktəbdən götürəndən sonra hamıya aydın oldu ki, mən heç bir narkotik vasitə ilə məşğul deyiləm. Və nəzərə al ki, bunu yaşayan uşağın 16 yaşı var və bu vəziyyət qarşısında qaldığı hadisənin sahibi sinif rəhbəridir. Necə bir təəssürat bağışlayarsan sənin fikrinizə? Negatif təbii ki. Yəni bu nüansları görəndən sonra istərsiniz məktəb abuhovasına aqressiya göstərməyin mənə görə normaldır. Nəinki qırağı. Bəli, o bəli. Çatda Adnan Acızadənin də qeyd etdiyi kimi o müəllim, o sinif rəhbəri cinayət törədibdir. Bəli. Azərbaycan Təhsil Nazirliyi və mənim hal-hazırda riyaziyyatdan yaxşı təhsildə olmamağımın səbəbi onun mənə qarşı duyduğu nifrətlə mənim ona qarşı duyduğum nifrətin ortada çaxlaşmasından ibarətdir. Mən də riyaziyyatı sevməmişəm, heç sevməmişəm. Qarşı, sən məktəbdən sonra universitet də oxumamsan, Epi. Həqiqətən etmək istədiyim seçimi etmisən, çox ciddiyəm. Mən də oxumaq istəmirdim. Mən göndərdilər, böyük adamsan. Konkret, yəni ki, yaşamaq istədiyim həyatı yaşamısan. Məktəbi də atmısan, oxumamısan. Universiteti də. Çox bomba. Ona görə bizdən bu qədər qabaqdasan. Başa düşürsən, çox-çox qabaqdasan. Estağfurullah. Hamımız eyni nöqtəyi nəzərdən yanaşmasa da bu işə nəyən qədər kütləmiz, istəyənlərimiz, sevənlərimiz var. Allah hamısını canını sağ etsin. Bəli, ən böyük problemlərimdən biri Epi deyir öz intervyusunda çı səsidir. Epi. Bəli. Epi bir dəqiqə. Bu söhbət Azərbaycan dili tarixinin mənə görə ən axmaq söhbətidir. Ən axmaq. Sənə necə rahatdırsa, elə də deməlisən. Konkret, yəni ki, başqa variant yoxdur burada. Yəni mən hətta o hansı misralarındır sən məsələn orada cı part deyir. Gə onları bir də deyək efirdə. Mən də nəmə demək istəyirəm onları. Bilirsən necədə hal-hazırda cı işlətdiyim hansısa dörtlü ağlıma gəlmir. Amma sənə tam səmimi deyirəm. Yəni əgər hansısa insanın, hansısa bir kütlənin bu ürəyincə deyilsə, yəni məni dinləmək məcburiyyətində deyil. Mən bunu dəyişdirmək məcburiyyətində deyiləm. Yəni də cı sənə ləzzət eləmirsə, vəsio da. Mən fikirlərimi azad formada ifadə edə bilirəmsə və sənin qorxub demədiyin şeyi mən deyə bilirəmsə, burada cıçıyə irə tutman lazım deyil. Sən yes. Bunu danışırsansə, aksent və yaxud nitq önəmli deyil. Əsas məsələ sənin onu deyə bilmədiyindir, mənim deyə bildiyim şeylərin olduğu halda. Bəli, bəli. Bir də ki, cıçı bu səslər başqa bir çox millətlərin dilində elə bax bu olduğu kimi var. Cıçı, sı, çı. Bunların hamısı. Qaroçi bizdə də var. Mənə ləzzət eləyir. Mənə elə danışan insanlar ləzzət eləyir. Mənə heç bir narahatçılığı yoxdur. Bir də ki, əsas özünsən. Nə istəyirsənsə elə dedi. Məni cırtıya görə qınaq obyekti eləyən adamların həyatında elə bir minus cəhətləri var ki, onlar yəni bir ruzə verirsə, mənim cırtım yəni xırda bir element kimi görsənər də bu söhbət. Başa düşə bilirsən məni? Yes. Həqiqətən də, yəni ki, o boyda şey deyirsən və sadəcə deyirlər ki, epi cırtçı. Mənə bu şey gəlmir. 7 ilim tamam olur bu işin içində. Cırtının hələ də mənə problem yaratdığını görməmişəm. Mənə bunu irad tutan adamların həyatında yüzlərdən çox irad olduğunu görəndən. Yəni ki, bayaqları dediyin söhbət özümü tərifləmək kimi olmasın deyirsən. Ümumiyyətlə, yəqin ki, bilmirsən deyə deyirsən. Krişa şouda təvəzzökar adama yer yoxdur. Biz təvəzzökar adamları qona... Mən bombayam, qardaş. Mən bombayam, mənə aşağı deyil. Bax da, yəni ki, yes, yəni ki, təvəzzökar, biz təvəzzökarlığı sevmirik. Kimsə öz dəyərini bilirsə, bax, onu da deməlidir. Doğrudan, bomba rap deyirsənsə... Sizə və sizin həyatınızə təşəkkür edirəm, Orxan müəllim. Çox sağ ol, Epicim. Dinləyici artistə pul xərcləmir. Deyə davam edir Epi. Bu barədə hansı reperi dindirsən, ürəyi doludur. Sən də bunu istəyən bir sənətçi kimi, mən həqiqətən bir şeyi nəzərə çatdırmaq istəyirəm ki, sən də bunu istəyən bir sənətçi kimi, ekspertə təşəkkür etməlisən və etməlisiniz. Azrepdə reper pul qazanır və qazanacaq imajını ekspert yaratdı. Azrepi silkələdi və Azrep həqiqətən çoxdan da arzusunda olduğu
flow'unu, nitro'nu yakaladı. Gör ne kadar uğurlu MC, producer ve MC var hal-hazırda Azrep'teki. Konkret de yani ki dəyişətdilər. Expert bunu eləməsəydi, rapperlər də Vaynerlər kimi döner, hamburger, qəlyan reklam eləyəcəydilər. 100% mənim, 100%. Mən sənə bu barədə razılaşıram. Yenə deyirəm, Şəhriyarın qurduğu, yaratdığı situasiya mənim üçün razılıq formasındadır. Yəni mən razılıq bildirirəm buna. Amma və lakin götürəndə ki, biz yəni Şəhriyarın elədiyi şeyi biz də edirik. Bizim də proyektlərimiz sosial platformadır. Əslində yəni işin böyük öhdəliyi düşür kütlənin üstünə. Yəni Şəhriyarla mən, nə bilim, Okaber, yəni Orxan və s. və ilaxır Azərbaycan rapperləri, Pastor olsun, nə bilim, və daha çox, yəni adını çəkmək istəmədiyim rapperlərimiz var ki, bunu tez-tez bildiririk ki, yəni biz bu işə xoş münasibət göstərib, əgər bu iş üstündə əziyyət çəkiriksə, mümkünsə yəni 1.99 dollarınızdan keçin və bir trekə yükləyib bizə bir köməklik deməyəyi, yəni bu əslində bizim haqqımızdır, eləməlidirlər, amma yəni Azərbaycan Respublikası elə bir ölkədir ki, biz böyük tələbkarlıq göstərə bilmirik. Qaqa, YouTube-da var da, biz niyə yükləyib qulaq asırıq ki, zat deyən adamlar var. Hətta bu trek Spotify-da, iTunes-da, Deezer-da və s. sosial platformalarda yayınlanacaq deyəndən sonra qaqa, YouTube-a nə vaxt qoyulacaq deyən qaqaşlar da var. Onlara nəzərən bu söhbət edirəm ki, bəzən əli dizi dibimizə atmalısınız ki, biz də bu işə qarşı həvəsdən düşməyək. Çünki sənin bir ailən olduğu kimi bizim də bir ailəmiz var və dolanışığım üçün hamımıza money lazım. Poinu qaq. Da, xaraşo. Bəli, qısa zamanda böyük yol qət eləyib Azrep, həqiqətən. Və bir döyüşü udmaq, bir döyüşü udmaq, müharibəni udmaq mənasına gəlmir. Azrep hələ də show biznesə qalib gəlməyib. Sən də, Epi, özündən sonrakilər üçün yol açmalısan. Ölkədə, showda, biznesdə siz olana qədər davam eləməlidir bu. Afaq Gəncəli niyə də sənin klipində oynamasın? Pervin Abiyeva niyə də Pastor'in klipində oynamasın? Ya da MC Basna... Pervin Abiyeva Kenan MM'i çox istəyir. Xayiş edirəm, düzgün bildirək bunları, xayiş edirəm. Ya da MC Bas niyə Sevil Sevinç bacıları ilə fit eləməsin? Yəni ki, bax, bunu, siz bunun yolunu açmalısınız. Siz show bizneslə bir battle-dan, yekə döyüşdən qalib çıxdınız, amma bu müharibəni udmaq mənasına gəlmir. Bu davam eləyir hələ də. Orxan, gəl sənlə kütlənin qarşısında açıq danışaq. Sən özün Azərbaycandan uzaqda olsan belə, yəni yəqin ki, buraları izləyirsən və fəaliyyətlərdən xəbərdarsan. Bəli. Bilirsən ki, bu əslində sənin mənim hal-hazırda danışdığım vəziyyətlər kütlə qarşısında müəyyən qədər razılaşılmayan və istənilməyən nüanslar var. Misal üçün deyim də, mənim Sevil Sevinci klipə çəkə biləcəyim bir rahatlığım var əslində və o imkanı da sahibəm. Amma Sevil Sevinci çəkəndən sonra mənim auditoriyamın dəyişdiyi narahatlığı başa düşürsən, hansı şeyə gəlir toxunur, hansı söhbətə gəlir toxunur. Çünki bu kütlənin həqiqətən qəbul eləmədiyi insanlar var və sən o insanlardan özünü uzaq tutub özün olmağa çalışırsan və ortada iki yerə bölünür kütlə. Pervin Abiyevanın sənin klipində olmağını istəyən kütlə və Pervin Abiyevanı niyə çəkmirsən, niyə ala klipə deyən bir kütləlidir. Yəni, bölgü var orada. Mən sənin baxış açıbı başa düşdüm, ancaq mənim dediyim baxış açıbı sənə nədir? Show biznes ya tezliklə gəlib sizinlə işləmək istəyəcək, ya da siz onları məhv eləyəcəksiniz. Ona görə deyirəm, əgər Pervin Abiyevanın vizyonu varsa, Afaq Gəncəlinin vizyonu varsa, onlar gəlib sizlə işləməlidirlər. Gəl, yəni, biraz ətraflı düşünməkdə, yəni, bizim bir əskiliyimiz yoxdur, hətta artıqlığımız var. Bundan əlavə olaraq da, məncə, Afaqa, Pervinə, Sevil Sevinci buraxdıqları pul paranı biraz birə buraxsalar, daha ideal variant olar, onlar üçün də məsləhət olar. Çünki bizim kütlə ayıq kütlədir. Onların kütləsinin 40-50% mahnı olsun qulaqsaq dana qaqa kütləsidir. Başa düşsə nə demək istəyirəm? Yes. Qəşək, bəli, Nağılbaz və Brilliant Dadaşova misalını çəkdilər. Çox gözəl misal idi. Bəli, elə olmalıdır. Show biznes ya gələcək, ya gələcək həqiqətən. Çünki show biznes hal-hazırda əlində layiq olmadığı bəzi imkanlar saxlayır. Bax, onu reperlərə təhvil verəcək. Çünki ona reperlər daha çox layiqdir. Bizimdir, Qaqulə, bizim. Böyük Cem Yılmaz fanatısan, nə vaxtdan? Çoxdan, çox belə balazaydım yəni. Mən
yadıma düşür Bir Tat Bir Doku. Cem Yılmaz'ın 1999-cu ildə çıxış elədiyi kadrlardan hansı videonu istəyirsən təsadüfü aç, mən sənə əzbər deməyə başlayayım da, o qədər sevgim var yəni. Əjdaha! Həqiqətən mənə görə Cem Yılmaz Michael Jackson, Tupac qədər yəni legenda insanlar siyasına qoyulası insanlardan biridir və rəhmətə gedəndən sonra Allah gedindən qismət eləsin, bir daha onun kimi bir insan gəlməyəcəyinə inandığım bir yəni, ən az 200 il gəlməz. Ha. Bəli, məncə də elə. Ha, həqiqətən. Qəşəng, qəşəng. Cem Yılmazdan da sonra mənə şəxsidə bir dənə film məsləhət görərsən ki, ya hansı filmini bir də izləyim, ya da hansı stand-up'ına bir də baxım. Okey, okey. Girirəm Instagram'a, kommentariyalara baxıram, draznit oluram. Niyə? Sən deyirsən bunu, nə bilim niyə? Elə bilək sən deyirsən ki, baxıram draznit oluram. Bəli, o zaman başdan alım sualı, qarışıqlıq yaranmaz. Bəli, epi müsahibəsində deyir ki, girirəm Instagram'a, kommentariyalara baxıram. Bəli, draznit oluram. Niyə drazit oluram? Çünki arada elə üzr də istəyirəm ifadəmə. O yol bu insan ki adamın bütün əsəblərini yoruyor. Çünki buxtələşmə rejimini keçməmiş gənclərin yazdığı, beyninin 1%-ni istifadə edərək yazdığı kommentlər məni həqiqətən mənəvi cəhətdən narahat edir. Sıxıntılı insanlar çoxdur yəni. Hətta biz bir dönəmə qədər qada nə deyirsən gəl görüşək rejimində idik. Sonra baxdıq ki, bu adamların ardı arası kəsilir. Səni ona görə təbrik eləyirəm, Epi. Dəhşət təbrik eləyirəm. Murad Ariflə popumuz var verilişində deyirsən ki, ailə həyatı qurandan sonra artıq nə davlara gedirəm, nə kimlər nəsə görükürəm, nə neqativ məclislərə gedirəm. Buna görə səni həqiqətən təbrik eləyirəm. Əcdasan bir sənətçiyə yaraşan davranış və tutum budur. Yox, çünki o adamın bəlkə də arzusu mənlə diyalıq qurur. Bilərəkdən belə bir fiktiv söhbət yaradır ki, gəlib mənə üzləşib o diyalıqı qura bilsin. Yes, razıyam. O mənə çox xoşuma gəlmişdi. Çünki sən onsuz da sənət icra edirsən. Sənin zaten sənətin danışır. Bir də özünün danışmağına ehtiyac yoxdur. Çox sağ ol qardaşım. Təşəkkür edirəm bu ifadəyə görə. Epi, 24 saat prezident olsan nə edərdin? 24 saat cəmi. Vay. Halay zart çəkildi də başa. Prezident olsam nələr eləyərdim desəm halal vəziyyətimizə irad tutmuş kimi görsən. Amma həqiqətən hal-hazırki rejimdə düzəldiləsi olan nüanslar var. Elə bil bu nüanslardan da danışsam bir barada qıdıqlanacam kimimə gəlir, amma yəni narahat deyə bilərəm problem. Koko mənim qardaşım, mənim fikrimcə məsələ belədir ki, elə nüanslar var ki, nəinki mən burada yaşaya-yaşaya, sən orada yaşaya-yaşaya belə baxıb deyirsən ki, ayda, niyə belədir ki, səhv deyirəmsə, dirən səhv deyirsən. Düz deyirsən. Və o nüansları hamı bilir. Hal-hazırda komment yazıb, mırtdaşan, deyib gülən, bu söhbəti ümumiyyətlə ciddi yanaşmayan gəncləri daxil edirəm bu söhbətə. Hamı hər şeydən xəbərdardır, okey? Və məsəl üçün, sən, mən çıxdıq bir kütləyə izah eləməyə çalışdıq ki, bu sistemdə filan şey düz deyil. Deyirlər ki, maşallah qardaşlar düz deyirlər, gəlin bunları aparaq o tərəfə, yola. Aparırlar bizi, yolurlar. Yolandan sonra həmin o bizdən arxamızdayıq burada, gəldik, sat deyən qaqaçlar, reski yoxa çıxırlar, elə bir vəziyyət yaranır ki, sən boşa danışmış olursan. Ona görə bu barədə fikir bildirməmişdən qabaq 3, 4, hətta 7-8 dəfə götür-qoy eləndən sonra başa düşürsən ki, danışmasan yaxşıdır, brazə. Qəşəng, qəşəng. Mən də o tip incəsənət xadimi olmağı seçmişəm. Danışmamağı tərcih eləyirəm, çünki... Çox gözəl qansıdır, valla. Eynən, çünki insanın öz gündəmi olmayanda o hər daim gündəm haqqında danışa bilər. Mənim öz gündəmim olandan sonra mənə maraqlı deyil ki, baş verən temalar nədir, hara gedir. Çox bir dənə bayaq ki, söhbəti və güc verərəkdən bir dənə kadr açmaq istəyirəm. Popumuz var da. Epinin intervyusu deməli 3-cü dəqiqə 47-ci saniyə. Belə bir şey seyv eləmişəm.
Çox maraqlıdır. Özüm baxıb görəndə dəhşət güldüm. İndi istəyirəm hamı ilə birlikdə baxaq. Bəli. 3 səsini də verirəm. Epi burada danışır ki, bəs bəzi dövlət xadimləri ilə görüşüb eləyəndə onlar soruşurlar ki, siz kimsiniz? Biz də deyirik, reper deyirik ki, gəl gedək sizdən test alaq. Nəsə belə bir zarafat eləyir orada. Bəli. Həmin səhnədən sonra izləyicilərdən xahiş edirəm, çox diqqət eləyin. Həmin səhnədən sonra geniş planda bir dənə maşının arxasına baxın. İki dənə polis gəlir Epinin dalıca. Özümü mən ona baxdım Epi, dəhşət güldüm. O dövrün reperlərindən bizdə qalmış bir şey var ki, məsəl üçün hansısa bir dövlətçisiylə, polislə və s. rastlaşanda soruşanda ki, peşə nədir, sən də qayıdıb deyirsən ki, məsəl üçün reperəm. Hə. Üç də qayıdır qolundan tutur ki, gedən arkeoloji dispanserə. Biz indi... Bana deyir ki, gəl gedən arkeoloji, dalda polislərə baxın uşaqlar. Dalda polislərə baxın. Va, iki dənə polis. Necə belə tez gəldin? Xanım, mən ifası bildirmək istəyirəm, indi yadıma düşdü. Buyur. Mən naşıqı taxmamışam ya. Eybi yox, eybi yox, biz düzəltmişik o temanı. Doğrudan? Hə, hə. Yo, girdim, sən attım setting screenshot'ı ki, bunu belə elə. Hə, onu özümüz elədik. Çox, yəni mükəmməl bir proses gedir hal-hazırda. Çox bəyəndim. Hal olsun. Çox sağ ol. Çox sağ ol. Ha, çox ləzzət elədi o kadra baxanda. Həqiqətən bir Mən də bilmirəm. İndi sən deyəndən sonra fikirləyəcəm. Maraqlı deyir. Maraqlı şeylər onu danışa bilən insanların başına gəlir. Və sonra sosial mövzulardan uzaqlaşdın. Buna demək olar ki, bayaqları cavab verdin. 16-17 yaşında Niyə belə bir trek yazdın? Necə bir trek? Mən prezident olsam. Əslində məqsədim hansı sistemi və yaxud fəaliyyəti qınamaq deyildi. Məqsədim mən orada olsaydım nələr edə biləcəyim haqqında bir düşüncənin sahibi olmalıydı. Həm də bizim kütlənin sevdiyi proyektdə hər şeydən danışmaq deyil də bir mövzu ətrafında daha normal söhbətlər eləməyə yönəlib deyən, mən çalışıram treklərində bir mövzu haqqında maraqlı söhbətlər eləmək çərçivəsində fırlanım. Bu mənim daimi ideologiyam deyil və yaxud daimi olaraq bu proseslə məşğul deyiləm. Amma yəni könlümə düşdükcə bir cümlənin, bir sözün və yaxud bir mövzunun haqqında dolayı bir şəkildə izahlı bir trek çıxartmağa daha meyilliyəm. Nəinki hər şeydən danışılan bir trek. Qəşəng, qəşəng. Ya, konseptual yanaşmadır, bəli, respekt. Çox sağ ol, qardaşım. Bəli, istəyirəm ki, indi Epinin hamımız birlikdə, madəm ki, Epi də buradadır, API ən çox səs gətirən, belə demək olarsa, Murad Ariflə də bu haqda danışırsan, klub musiqisi ona keçid, belə şeylərdən sonra bu mahnı çox qulaq asılır, həm maşınlarda, həm klublarda, həm insanlar özləri. Burada çox maraqlı nüanslar var sən demişkən. Nüans sözünü çox xoşlayıram, bax. Qəşəng sözdür. Mən çox güldüm amma, burada bəzi nüanslar var, mən onlara çox güldüm. Orxan. Ay can. Səsin mənə gəlməməyi normaldır. Səsin sənə gəlməməyi, Twitch-də açsan eşidə bilərsən. Amma biraz o birisi tərəfdə açmalısan ki, echo verməsin bizə. Okey. Zor. Davam eləyirəm mən, mahnını qoyuram baxaq, çünki hal-hazırda hamımız izləyirik. Okey. Bir də bu söhbəti çox istifadə edirsən, dostun biri keyfiyyətli çıxır biri zay, yəni ki, dostlar haqqında çox belə hiss olunur ki, yekə bir kiməsə, yəni ki, dost şeyi var bir dənə, negativi. Dost anlayışına çox da inamım yoxdur deyən bəzi yerlərdə bunu bildirirəm yəni. Çünki udar və yaxud gözlənilməyən hərəkətlər çox olub. Əlbəttə ki, yəqin ki, mənim düzgün seçimim olmadığına görə. Amma əlində yoğurt dəli, həqiqətən çox dəli. Mən nəsə xüsusi olaraq yoğurt sevdiyim olduğuna görə yəni bildirməyə çalışıram. Qəşəng.
Burası lezzet elədi. Səhv eləmirəmsə bu DJ Turala cavabıydı da bizə narkoman deyənlər. Çünki bilmədən orada Tural haqqında Tural haqqındakı argumentində çox xoşuma gəlmişdi ki, belə birdən-birə heç kəs, heç bir tanımış sima mənim dinləyicilərimin başında sual yarada bilməz. Çox yaxşı argument idi. 100% sual çərəsi yaratmaq. Biz DJ Turalla özümüz dəyləşdiyi danışdıq, belə pismasın. Ortaq bir məxrəzəri oldu ki, Tural mənə zəng vurdu, dedi ki, ifadəmi düzgün səsləndirmədiyimə görə məni bağışla, yəni mən düzgün başsala bilməmişim burada. Biz Turalla danışandan sonra ortaq bir məxrəcə belə gəldik ki, yəni Tural məni tam tanımadan belə bir fikir bildirib, yəni bildirməyində də fikri, yəni sadəcə gördüyü cəhətdən də, yəni Murad Arifin ona maşında göstərdiyi trekə nisbətlə deyilmiş bir fikirdir. Sonradan deyir, səni izləyib və başa düşüb dərk eləyəndən sonra başa düşdüm ki, sən elə bir insan deyilsən. Çox sağ olsun. Yəni belə istəyirsən, DJ Tural elə bir insandır ki, Azərbaycanda hamının radiolarda eşidib duyduğu insanlardan biridir. Tural yəni düzgün ifadələrinə və haqlı danışıqlarına görə mənim sevdiyim insanlardan biriydi. Elə mənim sevdiyim bir insan olduğu və mənə belə bir fikir bildirdiyi üçün mən belə təsirləndim məsələdən. Sonradan ortaq məxrəzə gəlib bir-birimizi başa düşdük. DJ Turala buradan salamlar. Qəşəng, o verilişdə də xoşum gəlir, belə kimin respekti nədirsə həqiqətən də, o şeyi çox, çox gözəl qoruyursan, Epi. Hamı ilə həqiqətən, yəni ki, öz yaşıva görə hal-hazırda sənin 21 yaşın olub, yoxsa 20-dir? 22 olur, yaxınlaşır. 22 olur, yaxınlaşır. Bəli. Okey, yayda da ad günün, belə başa düşdü. Yaydan sonra. Əla. Əla. Və öz yaşıva görə həqiqətən, yəni çox qəşəng. Yəni sənin sənətin haqqında suallar verirlər. Kütlə haqqında indi o haqqda bir dənə maraqlı sualım var, onu verəcəm sənə. Çox çox qəşəng danışırsan və inanmadığın heç nəyi deməməyə çalışırsan. Bu səndə fərqinə vardığım belə önəmli xüsusiyyətlərdən. Bu əmin olmadığım şey haqqında argument bildirməyin tərəfdarı deyil. Qəşəng. Qəşəng. 5 sözündən biri Epinin kütlədir. Həqiqətən Epi kütlə sözünü çox sevir. Bu günlərdə gördük ki, nüans sözünü də dəhşət çox sevir. Axırda kütlə treki yazacaqsan mənə gəl və 10 milyon. Bum! 10 milyon həqiqətən. Onsuz da buna ən yaxın isim hal-hazırda sənsən, isimlərdən biri Azrepdə ki, belə bir hazır, həqiqətən hazır dinləyicilər. Çünki çox bezib, həqiqətən show biznesdən çox beziblər və fərqinə varırlar ki, ölkədə turu sənətçilər var. Çünki Azrep Azərbaycanda yeganə sahədir ki, heç bir dəstək görmədən, məhz sizin özünüzün iradəsi sayəsində, bax bu boyda yekə yol. Yəni adını seçmək istəmədiyimin orqanımızın şotuna olmuş bir şeydir, belə deyək. Yəni, deyirsən ki, götdü oğlanlar və qızların şotuna Azrep. Bəli. Bəli, Azrepin əvvəllər, yəni mən uşaq olanda çox nadirən, yəni Hüseyin Dəryanın ya da Anarın klipində ya da konsertində qız görəndə çox sevinirdik. Dəhşət çox sevinirdik. Doğrudan, hə. Bir müddət, yəni bir dönəm həqiqətən konsertlərə, çıxışlarımıza qızlar gəlmirdi, çünki ailələrin onları göstərdiyi əks münasibətə, yəni xoşa gəlməz tavırlara görə belə vəziyyət yaranmışdı. Zamanla qızlar özləri bunu dəf edib konsertlərimizə, çıxışlarımıza gəlməyə başladılar. Gələn bütün dinləyicilərimizə buradan qəti təşəkkürlərimi bildirirəm. Qəşəng, bəli. Ümumiyyətlə, incəsənətə vaxt və öz həm mənəvi zamanını, həm də maddi qazancını xərcləyən dinləyici, ümumiyyətlə, sənət tüketicisi həqiqətən bir incə sənət xadimi üçün baş tacıdır. Çünki insanlar çox... Yes, yəni ki, mən əminəm ki, sən öz incə sənədivi pula çevirəndə daha çox sevinmirsən nəyəki başqa bir işdə işləyib maaş alanda. Əlbəttə ki, istər-istəməz adamın əlinə money gələndə daha özünü xoş istəyir. Və bu öz incə sənətivin qarşılığıdırsa, lap super. 100%. Neçə dəfə konsertiviz olubdur və bu konsertlərin bir inkişaf mərhələsi var da, elə deyil. Çox, çox, həddən artıq çox. Hətta yəni konsert olub 40 adam gəlib, konsert olub 3200 adam gəlib, konsert olub, yəni gözlənilməyən bir hadisə baş verib. Yəni heç vaxt ağlımızda tutduğumuz kütlə ilə
indiki yani indiki demeye yani her zaman aklımızda planlaştırdığımız kimi olmur. Yani çok kütle gözlediğim bir zamanda az kütlenin gelmeye veya az kütle gözlediğim bir momentte çok hedden artık çok kütlenin gelmeyine karşılaştım. Ona göre Azerbaycan kütlesini değişken kütle olarak görürüm ben. Yani kafalar ayrıdır, durum ayrıdır. Mesela yayda geçirebileceğin bir konsertle kışın çok bir soyuq vaxtında keçiriləcəyin konsertə gələcək kütlə arasında böyük fərqlər vardı. Yəni dərəyinə İlk konserti və neçə yaşında çıxmışsan? İlk konsertimə çıxanda 16 yaşımda var idi. 400-500 adam qabağına çıxmışdım. Özümü çox xoş hiss edirdim, yəni həqiqət. Hayda, dəhşət. Əməlli başlı star həyatı yaşamısınız və çox təəssüflər olsun ki, Azərbaycanda elə bir industriya yox idi ki, siz o vaxtdan pul qazanasınız. Bu çox möhtəşəm olardı. Bəli, həqiqətən inkişaf eləməmişdi. Bizi yönləndirən bir adam yox idi. Bizə yəni əslində düzü budur deyən adam yox idi. Ona görə zaman keçdikcə, yəni kütlə də bizə dəstək olan productionlarda, kontrakt imzaladığımız qardaşların dəstəyi ilə hal-hazırda istədiyimiz aura. Qəşəng, hal-hazırda istədiyimiz aura var. Qani eləyəcək qədər desəm daha düzgün olar. Qəşəng, qəşəng. Mən ümid eləyirəm ki, bu pandemiya da tez qurtarar. Çünki Azrep bu yay, əgər həqiqətən də pandemiya olmasaydı, yəqin ki, siz bu yay Azərbaycan plajlarını dağıdacaqdınız da, yəni milyon faiz yəni, dağıdacaqdınız. Həqiqətən mənim yəni planım yay üçün idi. Hal-hazırda 8 trekdən ibarət işlədiyim albomum da hardasa 5-i, 4-ü, yəni az bir qismi olsa da tutarlı olaraq proyekt fikirləşdiyim proseslərin hamısı yaya nəzərən fikirləşilmişdi. Yayın gəlib koronaya çıxması və bizim yay üçün yazdığımız mahnıları qışda oxumağımız bizə biraz təsir eləyir. Korona çıxardanın nəsil nəzabətini... Efe, o mahnılarından hansılarsa var YouTube-da ya da Spotify, iTunes, Apple Music. Orxan, sənə belə bir nüans deyim qardaşım. Buyur. Bura Azərbaycandır, Avropada yaşamırıq. Bizim yəni dinləyici kütləmiz o qədər qəlbi təmiz və ürəyi möhkəm insanlardır ki, bizim Spotify-da ödənişlə paylaşıb YouTube-a qoymadığımız mahnıların belə səs yazmasını eləyib, telefonla yazdığı səsi YouTube-a yükləyən adamlardır deyən biz biraz risk altında olmalıdırlarıq. Sözümüz də nə oldu ki, məsəl üçün EP 2020 track yazıb YouTube-da paylaşma olunan bir track çıxıb qarşıma. O trekə qulaq asmışam. O trek mənim studiyada olub, hələ də YouTube-a yerləşdirmədiyim və nə cürsə studiyadan oğurlanıb YouTube-a yerləşdirmiş proyektlərdən biridir. Hansı ki, mən ondan müəyyən qədər pul qazana bilərdim. O proyekt mənim həqiqətən bəyəndiyim, sevdiyim, can yandırdığım proyektlərdən biridir ki, studiyadan oğurlanıb nə cürsə və paylaşılıb. Bizim kütlədə oğruyu paylaşmağa meyillilik var deyən, burdan bütün oğruyu paylaşan dinləyiciləri qınayıram. Bu qızı qınayıram. Hayda. Ya mən doğrudan da çox istəyirəm ki, buna bir artıq bir peşəkar yanaşma olsun. İctimai TV bunun haqqında vel. Yəqin ki, hazırlayıblar ya. Bilmirəm axı. İnşallah o, hazırlayarlar. Çünki yəni, doğrudan yəni ki çox ayıb deyə uşaqlar, yəni ki bir sənətçi həqiqətən yəni ki epidən danışırıq, o zaman ondan misal verək ki adam bir mahnı yazmaq üçün günlərlə fikirləşir, sonra onun bitini tapır, deyir, sonra qulağa asır, biti dəyişir. Bilin, bilirsiniz nə boyda yekə bir yoldur, mən musiqiçilərlə işləyirəm. Başa düşürsən, mix and master-ə girir, çıxır, deyir ki, ayda, yox, bu bitə çıxı deyilmiş. O biti çıxardı, başqasını salırlar, uşaqlar. Back oxuyan kimsə gəlir, son momentdə narazıçılıq çıxardır. Bilin, onun back-ini çıxardırlar, yerinə başqa şey salmaq istəyirlər. Elə bir yekə həngamədən, yekə Caligula-dan keçirlər ki bu insanlar və gəlib bu işi oğurlayıb, yəni doğrudan deyirəm kiminsə üzünə ən ağır söyüşdən daha ağır hərəkətdir. Bax oğurlamaq. Haqqını. Ən pisi də bilsən nədir Orxan, onu eləyən adamları tapa bilmirik. Həqiqətən tapsam əgər, fərd olaraq özümün onlarla böyük bir davaya çıxacaq qədər həvəsim var da, yəni o qədər. Mən o davada sənin yanındayam, Epi. Təşəkkür edirəm qardaşım. Çünki bu dava həqiqi davadır. Bu dava pulu davadır. Yes. Bu dava Azərbaycan repinin eləyə biləcəyi ən düz davadır. Bəli. Qımıza gələn kütlənin ağzından vurmaq mənim və mənim kimi əziyyət çəkən bütün MC-lərin haqqıdır. Bəli, bəli. Və burada bir daha şeyxin, ekspertin sözünü yada salıq ki, bizim məqsədimiz döymək, döyülmək deyil. Dava eləməkdir və biz bu davanı axıra qədər eləyəcəyik. Mən bu məhkəməni qazanmasam, yəni çox əsəb keçirəm.
Həqiqətən. Yəni ki, adamlar gördünüz də yəni konseptləri hansı inkişaf mərhələsindən, yəni ki, insanları evdən buraxmırdılar, xüsusilə qızlara icazə vermirdilər. 40 nəfərlik konsertlərdən adamlar 3200 adam dolduran bir zala keçiblər. Azərbaycanda battle şousunu başqa bir mərhələyə apardı, kəllə-kəlləyə verdi ki, sən orada çıxdın, parıldadın və mən səhv eləmirəmsə, Azərbaycan battle səhnəsinin Xəbib Nurmagomedovu sənsən. Heç bir məğlubiyyətin yoxdur. Heç bağı durmamışam. Heç bağı durmamışam deyəndə ki, bir nüansı nəzərdən keçirdək. İctimai keçirdək. Tək-bətək deyə bir yarışma var. Və bu tək-bətək yarışmasında arxada dayanan adamların qışqırıq səsinə görə təyin olunan bir qalibiyyət söhbəti var idi. O qalibiyyət söhbətində Yaponla olan battle-ma uçmuşdum, amma yəni kütlənin 99.9% bu battle-ın düzgün səs vermə olmamasına tərəfdaşdır. Sən də şey saxta battle zədələrdənsən. Hə, mən də o qurbanlardan biriyəm, amma və lakin bildirmək istəyirəm ki, Yapon həqiqətən istedadlı bir MC-dir və ona həqiqətən kütlənin düşüncəsi ilə uduzmuşamsa belə, o belə mənə xoşdur ki, yəni ən azından üzr istəyirəm ifadəmə görə, cırcındıra yox, həqiqətən uzun illər bir yerdə işlədiyim bir adam olmağı mənim. Yapon bilmirəm nə vaxt, ancaq Krisha Show-a yolu düşsə, o gəlib deməsə ki, bəs Epi qalibdir, mən sənin bu tərifləri və ona aid etməyəcəm. Çünki hətta özü gəlib, deməlidir. Yapon mənə battle-da udanda müsahibəsində, yəni ondan intervyu alırlar, necə uddun? O bu suala Epi kimi çətin bir MC-ni udmaq mənə xoşdur deyir. Yəni o da qəbullanır ki, udula bilməyən bir MC-ni udmaq daha qəşəng bir variantdır da, yəni belə deyək. Qulağa xoş səslənir. Tibu, mən Tibuya da dəvət göndərmişəm. O da gəlib verilişdə. Çox istəyirəm Tibunu buradan çox-çox öpürəm. Yəni Tibu həqiqətən insani cəhətdən gözəl insan. MC cəhətdən necə dəyərləndirsən? MC cəhətdən tutarlı və tutarsız proyektləri var əlbəttə ki. Özünə belə bildirdiyim tutarsız olan proyektləri var. Amma tutarlı proyektləri o qədər çoxdur ki, söhbət yəni 2011-2012-dən gedir. Ki bunun elə bir proyektləri var ki, mən yəni indi atılsa əzbər deyə biləcək bildiyim proyektlər. Ola bilər elə bir periyoddan, elə bir dövrdən keçir ki, 2012-dən gedir. Ki bunun elə bir proyektləri var ki, mən yəni indi atılsa əzbər deyə biləcək proyektlər. Ola bilər elə bir periyoddan, elə bir dövrdən keçir ki, istədiyi şeyi yaza bilmir, amma Tibu istedadsız və yaxud qafiyə eləyə bilməyən adam deyil. Tibu həqiqətən düşündüyü şeyi yaza biləcək kafadadır. Bir reper bunu deyirsə, diqqətə layiqdir deyə düşünürəm həqiqətən. Çünki bir insan pasterə haqsız yerə uduzubsa, onu yerdən yerə çırpmaq əvəzinə növbəti işlərində dəstək olmaq daha təbiətimizə, insanlığımıza uyğun hərəkətdir. Bir insanı yerdən yerə vurmaq daha asan dişdir, nəinki göyə qaldı. Wow! Qəşəy! Rajon! Epidən efsanə Rajon! Qəşəy! Bəli, Tibu ilə də Krisha Show-da tezliklə görüşəcəyik. Azrepdən növbəti həftə ola bilsin ki, sənin çox-çox sevdiyin OGB ola bilər və Orxan Qarabasma qaldı. Bəli. Bəli, atam 49-50-yə yaxın ölkədə olub və Çində təhsil alıb. Respekt. Respekt. Çində təhsil alıb. Bəli, atam Çində təhsil alıb. Bundan əlavə 8-9 dildə danışmaq kapasitesinə sahibdir. Ona görə atamla danışanda elə bil ki, atıb çox möhkəm bir sənədli filmə və yaxud çox alim bir adamın danışığına qulaq asırmış kimi hiss edirəm. Çünki papağın gördüyü auralar, keçdiyi periyodlar mənim keçdiyim periyodların yanında fıs qalır da, başa düşdü necə. Ona görə o adama böyük hörmətim var. Bizim də. Bizim də. Burdan respekt, həqiqətən respekt. Mən video, videoya da baxdım, dedin ki, bəs filan yerlərdə məni filan kəsin oğlu kimi tanıyırlar, ancaq burada səni Epin atası kimi tanıyırlar. Çox yaxşı. Atam gəldi 3200 adamın qarşısında mənim qalibiyyətimi vəziyyətidir. Hətta bundan əlavə mənim 2015-2016-cı illərdə çıxartdığım bir gün atam əl qaldıracaq mənə konsertində söhbətinin Tefoyna olan battle-ında təsdiqlənməsi mənə çox sevindirdi. Atam həqiqətən
battle'ında əlini qaldırdı və hiss elədi ki, oğlu Azərbaycan rapinin ən mükəmməl olmasa da müəyyən bir kütləyə sahib inanılan insanlarından biridir. Bəli, hal-hazırda növbəti nəslin flaqmanı sənsən. Yəni ki, bir yerə qədər... Yo, bu tərif zad deyil, xayiş edirəm. Bunun bəzi adamlar səhv başa düşür ki, ay nə bilim. Belə, bu tərif deyil. Bayaqçılar ola bilər bəzi şeylər tərif idi. Ancaq həqiqətən deyirəm, yəni expert, pastor və o birisi tərəfdə rüzgar, o cibi. Bu nəsildən sonra yeni bir nəsil gəlir ki, orada sənin yaşı dolduğun hal-hazırda trenddə olan reperlər də var. Ancaq flagman sənsən. Yəni ki, ortalıqda olan enerji bunu deyir. Qardaşım, trenddə olan hər kəs ideal deyil əslində, bilirsən də yəqin ki. Amma yəni trenddə hal-hazırda mənim və kütlənin daha çox inandığı və həqiqətən odur dediyi adamların olması səni sevindirdiyi kimi mənə də sevindirir. İçi sənin də prodüserliyini elədiyin insanlar daxil olur. Çox sağ ol. Yeni Valnadan 140 Vibes və Galifianakis bəndi tanıyırsan böyük ehtimal ki. 100% 140 Vibes'ın içində Efraim var ki, bizim kiçik yaşlarından nəzarətimiz deməyək, nəzərimiz altında olduğu gənclərdən biridir. Efraim'a sevgi və saygı duymağa davam edirik. Çünki Efraim gələcəyin işıqlı gənclərindən biridir inşallah. Qəşəng. Yəni biz olanı danmırıq, yəni həqiqətən orada istedadlı adamlar varsa, bacardığımız qədər profilimizdə, gücümüz çatdığı qədər reklam eləməyə cəhd göstəririk ki, bizim o vaxtı işığımızın parladığı dövrlərdə özümüzdən böyük MC-lərin bizə paylaşım eləmədiyi, bizə kömək göstərmədiyi bir məqam olduğu halda, biz özümüzdən balazalara kömək göstərməyə, dəstək olmağa hazırıq kimi göstərməyə çalışırıq. Qəşəng, indi elə bir ehtiyacımız yoxdur təbii ki, ancaq mən buradan deyirəm ki, bundan sonra gələn EP-nin, gələn Next, hər hansı bir proyekti çıxsa biz canlı-canlı burada premier eləyəcəyik və öz baxış açımızla reaksiyamızı verəcəyik. Çünki mənə ləzzət elədi, bayaq ki, çox klipimə baxdım, amma o əldə marojna və yoğurt mənə çox ləzzət elədi. Çox, yəni ki, həqiqətən müasir dünyada artıq pop kültür elə bir vəziyyətə gəlib ki, sən doğrudan da bəzən sadəcə həyatdan bir anı tutmalısan. Yəni, o yerinə... Yoğurtun yerinə şampanski də ola bilər, o kontekstdə ola bilər, amma mənim bu xoşuma gəlir. Çox sağ ol, qardaşım. Sən bu nüansdan baxmağa mənə çox gəlirdi. Nüans sözünü məncə oca 1148-ci dəfə deyirəm. Efiyə bir dənə respekt, dən nüansa respektlər gəlsin. Hayda. Müsahibələrində bəzi məqamlar var idi, Epi. Konkret belə 10 il geriyə getdim. Mən buna görə çox təşəkkür edirəm sənə. Elə bəzən elə suallara elə bir tərəfdən baxdın. Xüsusilə o məktəb temasına baxış açın, məktəb oxumamağın mənə çox ləzzət elədi. Mən yəni doğrudan nə yaxşı ki səni indi tanımışam. Yəni belə durub emosional olmayacağam ki, kaş əvvəl tanıyardım zad. Yox. Yəni vaxtı indidir. Mən çox əvvəldən tanıyıram. Qəşəng. Mənim yəni respekt çərçivəmdə yəni çox insan yoxdur həqiqətən. Üzr istəyirəm ifadəmə görə. Götünü başını cıra bir 15 dənə adam var. Biri də sənsən və mənim özümə görə xüsusi səbəblərim var ki, sənə respektim var. İndi burada kütlənin arasında bəzi bir Amma özümüz danışacağıq. Sən zamanında elə bir yəni periyoddan keçmisən ki, mənim ona vacibiyyət kimi gəlir. Eşitmədim. Sənin elə bir periyoddan keçmək, yəni sənin keçdiyin periyodlar məndə elə bir vacibiyyət yaradır ki, mən əslində həqiqətən sənə respekt duymalıyam, mənim yəni necə ki kütləm. Çox sağ ol. Həqiqətən yəni ki, buna görə də həqiqətən sənə dəhşət çox sağ ol deyirəm ki, çox yaxşı danışırsan, Epi. Həqiqətən çox yaxşı danışırsan, həyatı çox gözəl müşahidə eləmişsən. Ola bilsin ki, gördüyün hadisələrdə, başına gələn situasiyalarda oturub günahkar axtarmaqdan daha çox fikirləşmisən ki, necə eləyim ki, mən bunu bir də eləməyim, bir də təkrarlamayım. Çünki doğrudan yəni də və həqiqətən, yəni ki, Epi, çox ləzzət elədi mənim səndən tanış olmağın, bugün burada hər kəsə respekt atmağın, bəli, xüsusilə ekspertə, pastora, mən çox ləzzət elədi o GB-yə. Hamısına. Olanı danmaq, yəni haqsızdırdı qardaşım. Yəni bu kütlənin də gözündə, sənin də, mənim də və
yani bizim cəmiyyətin gözündə də elədirsə, olanı damma dartmaq şeydir. Şəhriyarla Pərviz həqiqətən nə bilərsə, bunu dilə gətirmək məncə onları tərifləmək yox, olanı danışmaqdan ibarət. Qəşəng. Və klassik olaraq son iki sualımız. Epi, sən yaxşı insansan. Çox sağ ol, brad. Bir bunu qoy səndən sonra deyək. Bütün Azrep'in trolu oldum da. Konkret deyək ki, Azrep həqiqətən çox maraqlı, çox dəhşət. Yəni ki, məni o qədər ilhamlandırırsınız, o qədər inspire edirsiniz, o qədər belə bir sən şok effekti bədənimə həqiqətən də belə gizilti verirsiniz. Mən sizin fəaliyyətlərlə tanış olduqca. Sən ağıllı insansan, Epi. Çox sağ ol, brad. Sual? Bəli, sual. Mən bu sual idi, yoxsa tərifi idi, onun arasında qalmışam. İkisi də sualdı bunların. Doğrudan? Bəli. Keçən dəfə mağazından özümə sualdım, xarab oldu. Ayda. Bir şey bağlayaq da bunu. Ayda. Efi, bunu yapmayacaktın. Axırda batırmaq buna deyilər. Yo, ağıllı deyiləm. Amma maraqlıyam. Qəşəng. Kəllə kəlliyə batlında, sonuncu batıldan gedir söhbət. Aldığımız informasiyaya görə hər raunda uyğun alternativ verse yazmısan. Vau, wow, yəni ki... Bir sən necədir, Orxan, bunu bildirirəm tez-tez, istəyirəm sənə də... Səsin getdi, bir saniyə. Aha, istəyirəmdən sonra. Eşidirik səni. Bəli. Mənim fikrim və anlamaq istədiyim və hamıya anlatmaq istədiyim odur ki, bir insan bir peşə ilə məşğulsa, yanğın söndürmədə işləyirsə və yaxud həkimdirsə, işini ideal olaraq görməlidir prinsipinə yanaşıram hər dəfə. Çünki mənə görə bir insana peşəsi ilə bağlı sual verildikdə, əgər ortada sual işarəsi yaranırsa və o suala cavab verə bilir, demək peşəsi ilə tam olaraq məşğul deyil, bu maaş olaraq. Mənə görə də rapper sənsə, anidən hansısa bir MC-nin gəlib sənə davay freestyle eləyək deyəndə, yox ey bratka, mən o işlə məşğul deyiləm, proyektlərimə zat deməyi, qorxub bundan çəkinməyinə ibarətdir. Mənə görə rapper sənsə, freestyle də bazarım, babdan anlayışlı Afrikan mambatanı da tanımalısan, içi tupak qarışır. Qəşəng! Və mənim fikrimcə, sən əgər mən özümə rapperəm deyirsənsə, sənə yəni rapper olmalı, veriləcək bütün sual tutarlı cavab verə bilməlisən. Əgər verə bilmirsənsə, demək sən işi və daha da yaxşı yiyələnməm. Sən hələ də o işə yiyələnmək üçün müəyyən qədər. Qəşəng və freestyle-ı çox gözəl bacarsan. Bəzi... Azərbaycan rapindən burdan bildirirəm. Ürəkli oğlan varsa, keçək bir dənə monitorun buradan ürəyi istəyən freestyle trap type biti atsın və ya trap olmasa belə type biti atsın. Ürəyi istəyən freestyle-ı eləyək. Mən o mikrofonu qoyuram yerə, deyirəm sağ ol. Əjdasan, sənlə ikimiz bir də elə proyekt eləyəcəyik. İkimiz. İnşallah. Konkret. Sən istəməyin, razılaşın. Konkret. Əjdasan Epi, bəli, Epi in the Krisha. Epi, həqiqətən möhtəşəmsən. Doğrudan çox coolsan. Krasavçik, sözün də kəsir, qılıncın da kəsir. Həqiqətən, sən də ürəyindən gələn sözlər desə, sənə böyük minnətdarlıq. Nə demək? Burada yəni ki, ürəkdən gəlməyən heç bir şey yoxdur. Bəli, bir dənə sevdiyim, madəm ki, rapper sənə bir dənə dörtlüklə cavab verim də. Deyir ki, əkmə bitməyən yerə, getmə. Yo, əkmə bitməyən yerə, söz ver, itməyən yerə. Ayaqlar necə getsin, ürək getməyən yerə. Yəni ki, ürəyin istəmədiyi heç nəyi bu ağız demir. Bro, öpürəm səni, möhtəşəmsən, çox sağ ol, sənlə yenə görüşəcəyik. Respekt. Sənlə son sözümü demək istəyirəm, qardaş. Buyur. Buradan bütün Nərmanov rap mafiyası, dördü qarşı, bütün məni dinləyib sevən gənclərə təşəkkürüm. Çox,
arkadaşlık ve kardeşim olarak. Sen bu şəraiti Azərbaycan rapperlerine yarattın ve belə güzel müsahibe için teşekkür ederim. İnşallah Allah'ın izniyle daha normal platformalarda, daha ürəkdən səmimi versiyalarda görüşmeyi. Helalik, görüşeceğiz Epi. Çok sağ ol. Çok sağ ol Koko, Epi öpür yanımızı. Möhtəşəm bir ailə, möhtəşəm bir sənətçi, möhtəşəm bir MC. Həqiqətən, həqiqətən də çox böyük insan, çox böyük ürək sahibi və gələcəyə ümidlə, ağılla baxır və bu üzrə də hərəkət edir. Həqiqətən çox sağ olun, siz sağ olun ki, dəyərli vaxtınızı ayırıb gəldiniz bizimlə bu söhbətin ortaqları oldunuz. Öprioni hamıları, bəli, Krişa Show davam edir. Bir nüans da var ki, ən bomba show bu showdur.